إن في الجنة نهرا من لبن لعلي وحسين وحسن. Danışacağımız insan Hazreti Luğman Ali Rəhmədi. Bir qədər ola bilər sözümüz uzun çəksin, mövzəmiz uzun çəksin. İnşallah Ramazan cüməsidir, sizdən üzrxahlıq eləyərik. Kimdir Luğman? Peyğəmbər mi, həkim mi, Luğman mı, təbib mi? Üç şəxsin haqqında fikirlərdə ixtilaf var. Bir Hazreti Xızır haqqındadır, bir Zülqərneyn haqqındadır, bir də Luğman haqqında, Əli Rəhmə haqqında ki, bunların Peyğəmbər olub-olmaması barədə və yaxud bunların həqiqətən kim olması barədə ixtilaflar var. Amma Luğman Əli Rəhmə haqqında yazırlar ki, bir yerdə buna peyğəmbərlik təklif olunur. Amma bu soruşur ki, deyir, sual olunur ki, bu mənə əmr olunub, yoxsa mənim ixtiyarıma qoyulub. Bir yerdə kitablarda belə bir yazı keçir, deyir ki, yox, sənə əmr olunmayıb, sənin öz ixtiyarıma qoyulub. Deyir, əgər ixtiyarıma qoyulubsa, bu gözəl işdir, Allahın buyurduğu bir işdir, amma çox məşəqqətli, çətin işdir, mən bunu istəyirəm, götürməyəm. Və deyir ki, həmən gecə yatır, yuxuda buna hikmət verilir. Hikməti də bir neçə yerə bölürlər, həm danışıqda, nitqdə hikmət, həm həkim kimi deyirlər, həm loğman kimi görsədirlər. İndi həkimlər onu özlərinə tərəf çəkirlər. Bir dəstə insan, hikmət sahibləri, natiqlər onu özlərinə tərəf çəkirlər, deyirlər, hikmət sahibi olub, o biri deyir, loğman olub, təbib olub. Amma ən çox, yəni dinimizdə, İslamımızda bu sifətlər ki var, bütün o gözəl sifətlər, həm peyğəmbərliyə, həm hikmət sahibi olmağına, həm həkim, həm loğmaq olmağını hamısını qəbul edirlər. Və bəzən də buyururlar ki, eyni zamanda məsələn görürsən ki, bir neçə peyğəmbər olub. Məsələn, Musa əleyhissalam Harun əleyhissalamla, Həzrəti Davud əleyhissalam Süleyman əleyhissalamla. Hətta buyururlar ki, Luğman əleyhi rəhmə peyğəmbərlikdən ki, peyğəmbərliyi götürməyəndə təklif olunur peyğəmbərliyi Həzrəti Davud əleyhissalamla. Həm peyğəmbərlik verilir, həm də şahlıq, sultanlıq verilir. İndi məsələ budur ki, bu Luğman Əli Rəhmə Allah Taala bunun adında bir surəni Quranda bizə göstərir. 114 surəmizin birinin adı Luğmandır. Və Luğmanın dilindən gələn hikmətli sözdə Allahın ona göndərdiyi, bəli, ilham vasitəsilə o sözlər Quran-ı Kərimdə Luğman surəsində qeyd olunub. Və Quran-ı Kərimdə buyurur ki, bu Quran-ı Kərimə paklardan başqa la yamussuhu illəl mutəhərrun, toxunmaz ona yalnız pak və təmiz insanlar. Baxın, bir bəndə o qədər ucalır, Allah ona hikmət nəsib edir, dilindən çıxan hikmətli sözlər Allah tərəfindən Quranda yazılır və buyurur ki, o sözlərə dəstnamazsız toxuna bilməzsən. Təmiz, pak olmayan insan o sözlərə toxuna bilməz. Baxın, insanın Allah yanında məqamı, insan görün bu məqama necə çatır. Necə çatırlar? Cəfəri Təyyar necə çatdı? Bayaq dedim. Luğman Əli Rəhməd o cürnə nəfsi istəklərinə hakim olmaqla. Allah buyurdu, et, etdi. Allah nəyi əmr elədi, onu elədi. Nəyi qadağan elədi, ondan imtina elədi. O ki, dedi ki, Luğmana hikmət yuxuda verilib. Çox hazır cavab idi, məntiqli danışardı. Onun həyatı ilə bağlı kitablarda mən baxdım. Məsələn, ən məşhur olan sizlərin də çoxunuzun bildiyini elə təkrar deyəcəm sizə. Luğman Əli Rəhmənin məsələn birinci hikməti, o bəzi yerlərdə dedilər xidmətçi olub əvvəl, qul olub, çoban olub. Yəni bu şəkildə onu göstərilir. Və hətta buyururlar ki, qara dərili olub, dodaqları biraz qalın olub. Biraz da yəni üz görüntüsü, zahir görüntüsü çox da gözəl olmayıb. Belə götürək. Bunlar kitablarda keçib, yazılarda keçibdir. Deyir, bir gün onun ağası ona deyir ki, ged bir heyvan kəskinə, o heyvanın ən təmiz, gözəl pak yerlərini gətir. Gedir, heyvan kəsir, onun dili ilə ürəyini gətirir. Üstündən bir müddət keçir, ağası yenə ona deyir ki, ged bir heyvan kəs, onun ən pis, çirkin yerlərini gətir. Luğman Əli Rəhmə yenə gedir, o heyvanın dili və ürəyini gətirir.
Ağası təəccübündən soruşur ki, mən sənə dedim, get ən təmiz pak yerlərin gətir, getdin dili ilə ürəyin gətirdin. Dedim ki, ən pis çirkin yerlərin gətir, yenə getdin dili ilə ürəyin gətirdin. Deyir, əgər insan dilini pak saxlasa, ürəyini pak saxlasa, ondan təmiz pak əza üzvü yoxdur. Hətta o pak dil və ürək səbəb olar digər üzvlərin də pak təmiz olmağına. Deyir, yox, əgər insanın dili ilə ürəyi pak olmazsa, çirkin olarsa, insanın bütün əza üzvləri də o şəkildə olar. Bu, bunun həyatından olan bir hikmətdir. Başqa bir hikmət, Loğman Əli Rəhmənin dedi ki, qara dərili olub, ki, bəzən dodaqlarını qalın görsə də bilər, üz görüntüsü o qədər yaxşı olmayıb, zahiri görüntüsü. Deyir, bir gün yolla gedərkən bir neçə nəfər görür, Loğman görür ki, ona diqqətlə baxırlar. Və diqqətlə baxmalarında bir eyham var. Sanki bunun dərisinin qara olmağına, üzünün, dodağına, yəni bu şəkillər, bunlar bu şəkildə baxırlar. Biraz istehza ilə belə deyək. Loğman Əli Rəhmənə hikmət sahibidir. O saat bunların o baxışını dərk edir, başa düşür və onlara baxın görün nə cavab verir. Deyir, əgər dodaqlarımın quruluşu sizə xoş gəlmirsə, bu dodaqların altından çıxan sözlər inci kimi sözlərdir, müdrik sözlərdir, ilahi kəlamlardır bu dodaqların altından çıxan sözlər. Yox, əgər dərimin qar olmağı sizi narahat edirsə, ona baxırsınızsa, mənim ürəyim ağappaqdır. Bugün nə çox incə dodaqlı insanlar, amma o incə dodaqlardan zəhərlər tökülür, düzdür? Nə çox ağ dərili insanlar, ürəkləri qaradır. Və Loğman Əli Rəhmə deyir ki, bir yerdə Allah Teala məni bu cürünə xəlq edib. Mən xəlq olunmuşam. Sən xəlq olunmuşa istehzad edirsən, yoxsa xəlq edənə. Yəni, mənə Allah xəlq edib. Bu cismi, bu görünüşü, bu görüntünü Allah verib mənə. Bir yerdə də buyurur ki, naxşa gülürsən, yoxsa naqqaşa gülürsən. Rəsmə gülürsən, yoxsa rəssama gülürsən. Baxın, bu şəkildə öz nə hirslənir, nə qəzəblənir, səbirlə, təmkinlə ona baxan insanlara cavab verir. Qara dərisi olmağı ilə barədə deyirlər ki, bir gün yenə ona o qara dərisi olması barədə deyəndə deyir ki, mənim qara dərimdən bir qədər götürsələr, sənin o ağ dərivə vursalar, yapışdırsalar, olacaq xal, yaraşıq, naxış. Birdən sənin ağ dərindən biraz götürsələr, qara dərili insana vursalar, olacaq yamaq. Bu şəkildə o ətrafında olan insanlara hikmətlə cavab verirdi. Loğmanın hikmətləri haqqında ümumiyyətlə bir çox hikmətləri vardır ki, onları söyləyirlər, deyirlər. Bəzən görürsən o hikmətləri Bəhlul Danəndə üçün də deyirlər, Molla Nəsrəddin üçün də deyirlər, yəni bu şəkildə yazırlar. Amma ən çox yazarlar bu hikmətlərin sırf Loğman Əli Rəhməyə şamil olduğunu deyirlər. Məsələn, onun ən məşhur, sizin də bildiyiniz, dəfələrlə eşitdiyiniz, məsələn, bir hikməti deyim. Oğlu bir gün atasına deyir ki, ata, mən istəyirəm insanlar hamısı məndən razı olsun. Çoxumuz belə bir şey istəyirik də, hamı məndən razı olsun. Həzrəti Musa Peyğəmbər Allahla münazət eləyəndə dedi, ilahi pərverdigara, mən səni necə bəndənəm? Allah Teala buyurdu ki, mənim yaxşı gözəl bəndəmsən. Mənim sənin yanında məqamın necədir? Çox gözəldir. İndi Musa Əleyhisselam sual vermək istəyir, soruşmaq istəyir, məqsədi var. Deyir, ilahi pərverdigara, məndən razısan? Deyir, səndən razıyam. Allah Teala baxır, görür ki, Musa Əleyhisselam yenə neysə soruşmaq istəyir. Deyir, soruş mənim Peyğəmbərim. Deyir, ilahi pərverdigara, sən məndən razısan. Bilmək istəyirəm ki, bu cəmaat, bu bəndələr, bu insanlar məndən razıdır. Deyir ki, ey mənim Peyğəmbərim, bu cəmaatın içində səni ki, bunlara Peyğəmbər vermişəm, o qədər səndən narazı olan var. Musa Əleyhisselamın təəccübü bir qədər də artır. Deyir, ilahi pərverdigara, bu necə ola bilər? Sən məni xəlq edən Allah, məni Peyğəmbər göndərən Allah, sən məndən razısan, deyirsən ki, bu insanlar səndən narazıdır. Deyir, ey mənim Peyğəmbərim, heç fikir eləmə, bu bəndələrimdən o qədər var, məndən də narazıdırlar. Düzdür mü? Bir gün görürsən ki, biri bir ticarətlə məşğuldur, ona günəş lazımdır, deyir, gün olsun. Biri görürsən, əkinə ki, deyir, gün olmasın, yağış olsun. İndi gün verir, o soyuq istəyən narazı olur, soyuq olanda isti istəyən narazı olur. Görürsən, birinə övlad verir,
sonradan görsən narazı olur. Övlad verməyəndə bir cür narazı olur. Oğul verir bir cür narazıdır, qız verir bir cür narazıdır. Yəni bu kimi hadisələrin hamımız öz həyatımızda şahidi oluruq ki, biz görəsən həqiqətən hər bir zamanda, hər bir anda Allahdan razıyıq mı? Nə qədər Allahdan razıyıq? Və Həzrəti Loğman Əli Rəhmənin də oğlu deyir ki, ata mən istəyirəm ki, bu xalq məndən razı olsun, cəmaat məndən razı olsun. Loğman Əli Rəhmə ona sizin o bildiyiniz o misal ki var, onu misal gətirir. Öz minini götürür, ulaq göstəriblər, mini götürüblər. Ata bala minin yüyəndən tutub gedirlər. Bir qədər gedirlər, bir dəstə cəmaat bunlara rast gəlir, başlayır bunlara gülməyə. Deyir, o mini nə üçündür? Minmək üçün də. Nə ata minir, nə oğul. Bir dəstə insan bu cürdə bunlara təyin edir. Deyir, oğul gəl səni mindirin miniyə. Mindirir, ata tutub ulağın yüyənindən, oğul da minin üstündə. Gedir növbəti dəstə cəmaata rast gəlir. Deyir, bura baxır, aqsaqqal kişi piyada gedir, cavan oğlanı mindirir miniyə. Təzədən oğluna deyir ki, sən düş, qoy mən minim. Özü minir, ata minir miniyə, oğul tutur o minin yüyənin gedir. İndi o biri dəstə cəmaat nə deyir? O bir də kişi minib miniyə, o yüyəni verib oğluna. İndi bu dəfə hər ikisi minirlər miniyə. Bir qədər də növbəti dəstə insana rast gəlirlər, deyir, bura baxır. Bu heyvana necə zülm edirlər, ikisi də miniblər miniyə. Bu bizim yəni içimizdən olan çıxan sözlərdir. Yəni Loğman oğluna deyir ki, əgər sən istəyirsən ki, bəndələr səndən razı olsun, bu mümkün deyil. Çalışmalısan ki, Allah rizayətini əldə eləyəsən. Ramazan da Allah rizayəti əldə eləmək üçün ən gözəl fürsətdir, münasib vaxtdır. Və Loğman Əli Rəhmənin həyatından bir dənə də inşallah deyim, bununla da çalışım, fikrimi tamamlayayım. Deyirlər ki, Loğman Əli Rəhmə bir gün şagirdi ilə bir şəhərə gedir, deyir, bir şəhərə gedməmiş, həmişə o şagirdini göndərərdi, get, bax, gör, oranın bazarının vəziyyəti necədir. Bir ölkənin, məmləkətin halını bilmək istəsən, deyir, oranın bazarı ilə gələk tanış olasan. O şagird gəlir, girir bazara, baxır, görür ki, nə yaxşı bazardır bura. Burada hər şey bir manatadır. Qənd də bir manatadır, çay da bir manatadır, yağ da bir manatadır, su da bir manatadır, ət də bir manatadır, düyü də bir manatadır, nə bilirsən hamısı bir manat. Sevinə-sevinə gəlir, Loğmanın yanına deyir ki, ustad, nə yaxşı şəhərdir bura, nə yaxşı məmləkətdir. Deyir, niyə? Deyir, burada bazarda hər şey bir manatadır. Gə qalaq burada, deyir, oğul, gə gedək buradan. Bir yerdə ki, hər şey bir manat oldu, orada şorun qiyməti bilinmədi, yağın qiyməti bilinmədi, toyuğun, ətin qiyməti bilinmədi, fərq qoyulmadı, ora çətin yer olur. Çox isrardan sonra şagird israr edir ki, qalaq burada, deyir, yaxşı qalaq. Elə bir neçə müddət qalmışdı, carçı car çəkir ki, hamı şəhərin meydanına çıxsın. Hamı gəlir meydana çıxır, məhkəmə bir məhkəmə qurub, şah oturub orada, bəs bugün bir nəfər asılmalıdır. Asılan adam kimdir? Bir ev sahibi. Niyə asılır? Bu gedib oğurluq eləyib, oğurluq eləyəndə düşüb ayağı sınır. Bu ayağı sınan oğru şikayət edir ki, hasar hündürdür. Maşallah bilirəm sını. Hasar hündürdür. Gəlirlər ev yiyəsini, deyirlər ki, asılmalısan da, sən bə bu hasarı hündür tikməsəydin, bu oğru da rahat oğurluğunu eləyərdi, ayağı da sınmazdı. Bayram ərəfəsidir, biraz gülün, hə. Gəlir ev yiyəsi, yalvar yaxar elə ki, deyir, mənim günahım yoxdur, mən hasar tikəmirəm ki. Usta gətirmişdi, demişəm, mənim üçün hasar tik, usta hasarı çox hündür tikir. Bu ev yiyəsinin boynundan kəndiri çıxarlar, salırlar ustanın boynuna. Usta başlayır, yalvar yaxar elə, deyir, məndə günah yoxdur. Mən bir fəhlə gətirmişdim. O fəhlə mənə nə qədər daş verib, o daşların əsasında mən bu hasarı götürmüşəm. Gəlirlər, ustanı buraxırlar, fəhlənin boynuna taxırlar bu kəndiri. Fəhlə yalvar yaxar elə ki, mənim heç bir günahım yoxdur. Niyə? Deyir, mən daş verəndə oradan bir xanım keçirdi. Əlində qızıl bilərzi vardı. O qədər gözəl onu düzəltmişlər. Gözüm elə o bilərzidə qala-qala bu daşları vermişəm. Məndə günah yoxdur. Günah o qadındadır. Fəhlənin boynundan çıxardılar ipi. Taxırlar o qadının boynuna. Qadın başlayır yalvarmağa, ağlamağa, göz yaşlaşmaya ki, mən bu bilərzi zərgərdən almışam. Mənim heç bir günahım yoxdur. Günahı elə bu işi görən zərgərdir. Qadını buraxırlar, gətirirlər zərgəri. İndi zərgəri gətirəndə bu ip bunun boynunda qalmır. Çıxır bir dəfə, iki dəfə,
Deyirlər, yığışmışıq bura. Mən bilmirəm, bugün burada bir nəfər asılmalıdır. Baxırlar, burada kimdir? Ən qərib adam, təzə adam, bu loğmanı gətirdiyi şagird cavan. Yəni, bunu gətirirlər, ora asmağa, artıq loğman əleyh rəhmət bir təhər bunu nə eləyir? Onların çəngindən qutarır. Məqsəd budur ki, loğman əleyh rəhmət, baxın, bu cür nə hikmət sahibi olur. Bunlar hamısı nəyin nəticəsində insan əldə edir? İnsan bunları əldə edib, nəfsinə güc gəlməklə. Oğluna bir vəsiyyətində, Loğman Əli Rəhmənin oğluna vəsiyyətləri, nəsiyyətləri, möizələri, məsləhətləri olub. O məsləhətlərin birini deyim inşallah, mən sözümə, fikrimə yekun vururum inşallah Allahın izni ilə. Buyururlar ki, Loğman Əli Rəhmən bir gün oğluna əyləşmişdi, oğluna belə bir məsləhət verir. Oğul, çalış həyatın boyu dünyanın ən ləzzətli yeməklərini ye. İkinci deyir ki, çalış dünyanın ən yaxşı rahat yataqlarında yatkına. Üçüncü deyir ki, çalış dünyanın ən yaxşı, ən gözəl saraylarında yaşayasın. Oğlu təəccüblə baxır bir anlıq, deyir ki, ata, biz bir kası, kiçik bir ailəyik. Mən bunları necə əldə edə bilərəm, ləzzətli yemək, rahat yataq, saray? Deyir, o, birincisi ki, deyir, həyatda dünyanın ən ləzzətli yeməklərini ye. Deyir, əgər gec və az yemək yesən, acanda yemək yesən, o yediğin yemək sənin üçün dünyanın ən ləziz yeməyi olacaq. İnsan yeməyin ləzzətini dadını niyə bilmir? İndi biz də oturduq iftar süfrələrində. İftarda gedməmiş dükana girirsən, o günlərdə dedim, orada bütün istəyirsən naz nemət alırsan. Amma gəlirsən, birin yiyə bilirsən. Və yaxud da ki, o az olanda birinci yeməyi yesən çox ləzzətli olur. Sonradan gələn yeməklərini görsən, ləzzəti qaçır. Ləzzətli yemək deyəndə Loğman Əli Rəhmə bu hikməti nəzərdə tutur. İkinci buyurur ki, əgər çox çalışıb, gec yatsan, yəni işləyib yorulsan, yorulanda yatdığın yer sənin üçün ən rahat yer olacaq. Həqiqətən insan yorulanda yatanda, yerdə də olsa, həsirdə də olsa, hər hansı bir yerdə olsa, o yer onun üçün rahat olur. Amma insan yorulmayıb, yatanda görürsən ən rahat yataqlardır, bugün yatdığımız yataqlar. Çoxu deyir, yuxum gəlmir. Da telefon qalmır, televizor qalmır, qurdalanırıq, qurdalanır, kitab, əvvəl kitab okurlar, da kitaba son qoyurlar. Hamısı bu kişinin yuxusu gəlmir. Amma o yatdığı yataq ən rahat yataqdır, ən bahalı yataqdır. Deyir ki, gələk işləyəsən, gücdən düşəsən, yorulasan, o yorulanda yatdığın yer ən rahat yerdir. Deyir, bəs saray, deyir ki, əgər insanlarla mehriban davranıb, onların qəlblərində özvə yer tapa bilsən, demək dünyanın ən gözəl evlərinə, saraylarına maliksən. Orucluqda insan, bayaq qəlbdən danışdıq, ürəkdən danışdıq, bu iki şey adam hakim olsa, insanların qəlblərini almağı. Nə qədər çox gözəl insanların qəlbində sənin yerin varsa, bil ki, sənin o qədər evin var, gözəl sarayın var. Allah an verə izzətinə, cəlalına, böyülünə xatir. Allah-u Teala bizləri nəfsinə güc gələn bəndələrdən qərar versin inşallah.